Qış günündə üzdə çiçək açdıran, gecəmizə gün işığı saçdıran, yağları el-obadan qaçdıran, bu zəfərin mübarəkdir, ey vətən. Səman geniş, hey uçduqca uçasan, torpağını ana kimi qucasan, qələbənlə qaf dağından ucasan, bu zəfərin mübarəkdir, ey vətən. Olmaz imiş sözdür dostu düşənin, dostu aldı qəlbin qəlbi şüşənin, söylənəcək yüz il fəthi şuşanın, bu zəfərin mübarəkdir, ey vətən. Haq deyənlər haq yolundan azdılar, tarix boyu sənə quyu qazdılar, oğulların şanlı tarix yazdılar, bu zəfərin mübarəkdir, ey vətən. Qürurluydu bu Qarabağ səfəri, bu torpağın hər oğlu, hər nəfəri, qanımızla qazanmışıq zəfəri, bu zəfərin mübarəkdir, ey vətən. Şuşamızda dağlar başı dumanlı, daha bir də kimsə olmaz gümanlı. Qazin rəşadətli, şəhidin şanlı, bu zəfərin mübarəkdir, ey vətən. Xarı bülbül gələr biyaz səcdənə, dursam min il yenə də az səcdənə, dayanıbdır bütün Qafqaz səcdənə, bu zəfərin mübarəkdir.